Herkese salam, əziz xanımlar. Bu günləri sizə yumurta maskasını təqdim edəcəm. Bizə lazımdır 1 ədəd yumurtanın sarısı, bir də limon. Yumurtanın sarısını üzərinə 5 damcı limon suyu əlavə edib yaxşıca qarışdırırıq. Qarışdırdıqdan sonra maskanı üzlərimizə çəkirik. Çəkdikdən sonra gözləyirik, dərimizdə maska quruyur. Quruduqdan sonra özünüz də görəcəksiniz ki, maska üz dərisində çox rahat şəkildə soyulur. Quruduqdan sonra maskanı üz dərinizdən soyursunuz. İlmaq su ilə üz dərinizi yuyub nəmləndirici krem çəkirsiniz. Maskanın faydaları nələrdir? Dərini nəmləndirir, dərini ağardır, zamanla düşmüş ləkələri üzünüzdən açır, dəridə qırışlanmanın qarşısını alır. Əgər üzdə qırışlar varsa onları da zamanla açır. Əziz xanımlar, gözəlliyinizə gözəllik qatın. Kanalıma abunə olub like etməyi unutmayın. Hələlik.